Sürətli kimya kursumuza xoş gəldiniz. Mövzu üzrə necədən keçəcəyimiz alt başlıqları ekranda görə bilərsiniz. İlk öncə gəlin biz danışaq nədən? Reaksiyanın məhsuldarlığına təsir edən amillərdən. Reaksiyanın məhsuldarlığına təsir edən amillər deyə nəyi nəzərdə tuta bilərik? Hər zaman biz kimyəvi reaksiyalardan danışanda deyirik ki, maddə kütləsinin saxlanması qanununu gözlənir. Yəni nə idi maddə kütləsinin saxlanması qanunu? Reaksiya daxil olan maddələrin kütlələrinin cəmi, reaksiyadan alınan maddələrin kütlələrinin cəminə bərabər olmalıdır. Təsəvür eləyin ki, siz A reagentini B reagentinə birləşdirirsiniz, hansısa bir C reagentini alırsınız. Qanun deyir ki, A-nın B-nin kütlələrinin cəmi tərəzin üzərinə gəlib çıxan C-nin kütləsinə bərabər olmalıdır. Amma gəlib görürsüz ki, tərəzin üzərindəki C daha aşağıdır. Yəni A ilə B-nin cəmi qədər deyil. Bunun əslində obyektiv və subyektiv səbəbləri var. Yəni bizim idarə eləyə biləcəyimiz və idarə elə bilməyəcəyimiz bəzi məsələlər var burada. Mahiyyət itibari ilə ən müasir kimya laboratoriyalarında belə, yəni ən dəqiq ölçmələr şəraitində aparılan reaksiyalarda belə biz bu fərqi hiss eləyirik. Yəni bizim reaksiyadan alınmasını gözlədiyimiz, yəni maddə kütləsinin saxlanması qanununa görə ona əsaslanaraq alınmasını gözlədiyimiz miqdarla sonda tərəzinin üzərinə gəlib çıxan miqdar arasında bir fərq yaranır. Məs bu fərq bizdə çıxımdan danışmağa vadar edən əsas amil sayılır. Yəni bu fərq olmasaydı çıxım da olmazdı, çıxımla bağlı məsələlər də olmazdı. Yəni ümumiləşdirsək, reaksiyalarda real şəraitdə heç bir zaman məhsul ideal şəraitdəki qədər alınmır. Yəni reaksiya tənliyi üzərində hesabladığımız miqdar real iş şəraitində bizim qarşımıza çıxmır. Bunun da müxtəlif səbəbləri var. Məsələn, maddələrin bir qismi qabların və istifadə olunan avadanlıqların içərisində qala bilər və ya reaksiya axıra qədər getməyə bilər və ya hansısa bir maddələr qaz formasına keçə bilər, ya da toz formasına keçə bilər və ya biz onları qablardan tam yığışdıra bilmirik. Yəni bir çox amillər və ən dəqiq şəraitdə biz bu Təcrübələri yerinə yetirsək belə nəhayət bu fərqi alırıq. Yəni reaksiya daxil olan maddələrin kütlələrinin cəmi sonda mənim tərəzimin üzərindəki kütliyə bərabər olmur. Yəni ondan daha az olur. Və yadda saxlayın ki, ondan çox ola bilməz. Yəni çıxım məsələlərinin əsas mahiyyəti budur ki, reaksiya daxil olan maddələrin kütlələrinin cəmi hər zaman daha çox olur. Yəni məhsulunuzun tərəzinə gələn miqdarı bundan daha az olur. Səbəbi də az öncə izah etmişdik. Nəzəri və praktik çıxımın nəzəri hissəsini, yəni xüsusilə düsturları nəzərdən keçirəndə bir çox şagirdlər bax bax aşağıdakı smayliyin vəziyyətinə düşür. Yəni ordakı düsturlar hardan gəlir və necə formalaşır, bunu anlamaqda çətinlik çəkə bilərik. Gəlin məsələnin mahiyyətinə varaq. Təsəvvür eləyək ki, nəzəri çıxım, yəni bizim reaksiya tənliyindən gözlədiyimiz çıxım 100%-ə uyğun gələn çıxımdır. Yəni bu çıxımı təmin etsək, bu zaman iş 100% yerinə yetirilmiş olur və heç bir maddədən itirmirik. Yəni ki, bu mümkün olmayan bir haldır. Az öncə dediyim səbəblərə görə. Praktik çıxım itse odur ki, biz müəyyən bir faiz məhsulu sintez edə bilərik. Yerdə qalan həmin o miqdarı isə biz itiririk. Məs bu tənasübdən çıxan belə bir nəticəni yazsaq, burada faiz bərabərdir. Praktik çıxım bölünsün nəzəri çıxım vurulsun 100 yaza bilərik. Bu tənasubu sadəcə həll elədik. Yəni başqa bir şey eləmədik. Onda biz x-i Eta hərfi ilə işarə etsək, eta hərfi ilə əviz etsək deyək, bu zaman praktik çıxım bölünsün nəzəri çıxım vurulsun 100 bir düstur halına düşür ki, hansı ki biz də buna çıxımın düsturu deyirik. Yəni çıxım mahiyyət etibarı ilə nəzəri miqdarın və ya nəzəri həcmin, daha doğrusu praktik miqdarın və ya praktik həcmin nəzəri miqdara və ya nəzəri həcmə olan nisbətinin faizlə ifadəsidir. Və bunun da kökü yuxarıda gördüyünüz o tənasıbdan gəlir, çıxır və çıxımın düsturlarına gələndə isə əslində kitablarda eta bərabərdir m praktik böl m nəzəri vur 100 verilir adətən. Yəni qramlara uyğun gələn düstur budur. Amma bu bizim tək düsturumuz deyil. Çünki biz bunu velər şəklində də yaza bilərik. Yəni v praktik böl v nəzəri vur 100 heç bir problem yoxdur. Hətta maddə molları ilə belə yazmaq olar. Yəni nu praktik bölünsün nu nəzəri vurulsun 100 də yazmaq olar. Yəni kökdə duran düstur hansı düsturdur? Bax burada gördüyünüz x bərabərdir və ya eta bərabərdir. Praktik çıxım bölünsün nəzəri çıxım vur 100 düsturudur. Yəni burada praktik çıxım sizə litrlə də verilə bilər və ya nəzəri çıxıbınız litrlə, molla və ya qramla verilə bilər. Bunun heç bir fərqi yoxdur. Yəni buna uyğun olaraq bu 3 düsturdan birini tətbiq eləyəcəksən hesablamalarda. Lakin mənim məqsədim düsturlardan qaçmaq və əsas bu tənasübə Yön almağınızdır. Bu tənasubu düzgün dərk etsəniz, istənilən bir məsələdə onu tətbiq edə bilərsiniz. Çünki düsturlar hər zaman açardırlar. Yəni o açarı, e, belə deyək də, salmalı olduğunuz qapı yuvasını da tapmaq lazımdır. Ona görə də tənasübləri öyrənincə açar yuvasını axtarmalı olmayasınız. Real məsələ nümunələrimizlə davam eləyək. Belə bir məsələni nəzərdən keçirək. 160 qram kükürtdən 60% çıxımla neçə qram hidrogen sulfid alınar deyir. Biz keçən videomuzda, yadınıza gəlirsə, kimyəvi tənliklər üzərində hesablamalarla tanış olmuşduq. Ora gedər, həmin videolarda izah olunan kimidir. İlk öncə reaksiya tənliyini yazırsınız. Bundan sonra verilən maddələrin miqdarını reaksiya tənliyinin üzərində qeyd eləyirsiniz. Kükürt verilib, H2S miqdarı isə bilinmir. 160 qram kükürtdən nə qədər H2S alınar bilinmir. Aşağısı isə bizə məlum olan miqdarlar. Yəni Bunu yenə də keçən videoda izah eləmişdik. Bir molaya uyğun gələn miqdarları yazırsınız. 32 qram kükürdün altına 34 qram da yazırıq H2S-in aşağı hissəsinə. Bundan sonra burdan sadəcə x-i hesablayırsınız. Bu tənasübdən x çıxır 170 qram. Yadda saxlayın, hesablama nəticəsində aldığınız miqdar sizin nəzəri çıxımınızdır. Yəni siz bu 170 qramı gözləyirsiniz. Lakin real şəraitdə bu 170 qram, 170 qram alınmayacaq. Niyə alınmayacaq? Çünki şərhdə də deyildiyi kimi çıxımımız 60%-dir. Və biz çıxımın tənasübünü burada yada salmalıyıq. Bu bizim nəzəri çıxımımız yerə gəlmişdən simayliklə də təsdiqləyək bu hansı çıxıma uyğun gəlir deyə. Burada nəzəri çıxım az öncə qeyd etdik ki 100% uyğun gəlir. Yəni bizim nəzəri çıxım hansıdır? 170 qramdır. Və praktik çıxımısa uyğun gəlir x faizə. Bizdə isə x faiz yoxdur, 60% faiz var. Yəni faiz artıq verilib bizə. Onda bu tənasiyyət belə bir forma alır. Deyirəm ki, 170 qram alsaydım, bu olardı 100%. Faiz. Yəni ideal çıxım. Amma x qram aldım, bu da məndə uyğun gəlir 60%-ə. Və burdan davam eləyirik. Hesablamalar nəticəsində x = 60 * 170 / 100 O da bərabərdir 102 qram bizdə praktik çıxım alınmış olur. Baxın, ilk öncə nəzərə alın ki, burada aldığınız birinci miqdar heç zaman məsələdə soruşulan miqdar deyil. Çünki deyir ki, 60% çıxımla nə qədər hidrogen sulfid alınar. 60% çıxımla deməsə idi, 170 qram cavabınız olaca idi. Amma 60% çıxımla dediyi üçün bu əlavə hesablamaları da burada siz yerinə yetirməli olursuz. Yəni burdan başlayaraq bu tənasıbi qurursuz. Və buradan 102 qramı hesablayıb tapırsınız. Çıxım məsələlərinin əsas mahiyyəti də bundan ibarətdir. Başqa bir məsələ nümunəsində deyilir ki, tərkibində 20% mis bir sulfid olan 12 ton zənginləşdirilmiş dağ xurundan neçə kiloqram mis almaq olar? Misin praktik çıxımının 80% olduğu qeyd olunur məsələdə. Bu məsələni özüm xüsusi ilə seçdim, çünki kiloqramla bağlı olan məsələləri şagirdlərimizin həll etməyində problem yaşadığını görürəm. Yadınıza saxlayın. Əgər sizdə ton, kiloqram və qram kimi üç vahid varsa, bu zaman ortaya gəlin. Yəni ortada kim durur? Kiloqram. Yəni tonlarınızı da kiloqramla ifadəliyin, qramlarınızı da kiloqramla ifadəliyin və hesablamanı elə qurun. Gəlin də baxaq görək nə eləmək lazımdır. Burada ilk öncə mən həmin o 20%-ə uyğun hesablamanı aparıram. Yəni 12 ton 12000 kiloqram eləyir. 12 tonun 20%-ni hesablayıram. Bu da eləyir 2400 kq. Bu məndə mis bir sulfidin xam kütləsidir. Yəni burada deyildi ki, filizin içərisində 20% mis bir sulfid var və mən artıq həmin o mis bir sulfidin təmiz miqdarını bilirəm. İndi reaksiya tənliyini yaza bilərəm. Mis bir sulfidi parçalayaram misə və kükürdə və bu zaman mən əlimdə olan 2400 kq-ı mis bir sulfidin üzərinə, axtardığım misin miqdarını isə x şəklində misin üzərinə yazaram. Bundan sonra onların molekul kütlələrini hesablamışam və molekul kütlələrini ifadə eləmişəm kiloqramla. Yəni 0.16 e, əslində 160 qrama uyğun gələn kiloqramdır. 0.0128 isə hansı qrama, yəni 128 qrama uyğun gələn kiloqramla qiymətlidir. Və buradan x-i tapmaq üçün tənasübümüzü qururuq və x-in qiyməti 1920 kq alınır. Və yenə də nəzərə alırıq ki, bu nəzəri çıxımdır. Yəni real iş şəraitində bu çıxım alınmır. Real iş şəraitindən əlavədir. Burada yenə tənasüb qurursuz. Deyirsiniz ki, nəzəri çıxımınız hər zaman 100% ifadə olunur, praktik çıxımınız isə ifadə olunur X faizdən. Bizdə burada X-in yerində 80% olduğu üçün burada yaza bilərik ki, 1920 kq uyğundur 100%-ə, X kq uyğun olmalıdır 80%-ə. Bu hesablamanın nəticəsində də 1536 kq praktik çıxım almış oluruq. Yəni yenə də qeyd edəcəyik ki, bu məsələdə soruşulan cavab 1920 deyil, 1536-dır, çünki reaksiya 100% çıxımla yox, 80% çıxımla baş vermişdir. Növbəti məsələ nümunəmizdə deyilir ki, kalsium karbonatın parçalanması reaksiyasından 400 kq CaH2-nin parçalanmasından 67,2 litr normal şəraitdə karbon qazı alınır. Reaksiya məhsulunun çıxımını faizlə hesablayın. Burda əslində MR kalsium karbonat bərabərdi 100 yazılmalı idi. İndi ayrı yazıblar. Ciddi bir problem deyil. Davam eləyirik biz. Reaksiya tənliyini yazırıq. İlk öncə biz bilməliyik ki, 400 qram əhəng daşından normalda nə qədər karbon qacı alınmalı idi. Yəni nəzəri çıxım nə qədər olmalı idi? O mənə böyük ehtimal ki, praktik çıxımı verib. Yadınıza saxlayın. Əgər reaksiyaə girən maddə və məhsul ikisi də verilibsə, deməli məhsul nəzəri çıxım deyil. Məhsul praktik çıxıma uyğun gələn miqdardır. Onlar alıb 67,2 litr. Yəni belə düşünün. Bəs biz nə almalı idik? 400 kq, sorry, 400 q kalsium karbonatdan x litr karbon qazı alınar. Kalsium karbonatın kütləsini 1 mola görə 100 q qəbul etsək, burdan alınar 22,4 litr karbon qazı. X-in qiymətini hesablasaq, belə bir tənasubun nəticəsində x = 89,6 litr alınır. Gördüyünüz kimi, alınan miqdarəsində 67,2 litr yox Olmalı imiş 89,6 litr. Burada artıq biz yadınıza salırıq ki, eta'nın düsturlarından birini V praktik bölünsün V nəzəri vurulsun 100. Burada V praktik bizim məsələdə verilən miqdardır, yəni 67,2 bölünsün. Nəzəri miqdarımız isə bizim tapdığımızdı, yəni 89,6 litr idi. Bunları da bir-birinə bölüb 100-ə vurduğumuz zaman reaksiyanın çıxımının 75% olduğunu görə bilərik. Burda başqa bir hesablamada apara bilərdiniz. Əslində ikinci bir yol da var idi. 89,6 10, litri 100%ə uyğunlaşdırıb, məsələdə verilən 67,2 litri x%ə uyğunlaşdıra bilərdiniz. Burdan da eyni cavabı, yəni 75%-i alacaydınız. Başqa bir məsələ nümunəmiz deyir ki, belə bir çevrilməz sxem verilib. Karbondan CO, ondan da CO2 alınır. Karbondan CO2-nin alınması prosesinin sxemi və çevrilmələrin praktik çıxımları verilmişdir. İlkin götürülən karbon 10 mol, alınan CO2 6 mol olarsa ikisini yenəleyin. Diqqətlə baxsaq görərsiz ki, karbondan CO alınması zamanı xəttin üzərinə 80%, CO-dan CO2-nin alınması zamanı isə xəttin üzərinə x faiz qeyd olunub. Və əgər biz ilk öncə belə bir tənasüb qursaq, desək ki, birinci mərhələ üçün 10 molun hamısı məhsula çevrilsə idi, yəni 10 moldan 10 mol CO alınsaydı, çünki əmsalları bərabərdir, fikir verirsinizmi? O zaman miqdar dəyişir ki, həmsallar dəyişilir. Məsələn, karbondan əgər 2 mol alınsaydı, ki, belə şey mümkün deyil bilirsiz. Bu zaman mən 10 molə 20 mol yazardım. Amma burada karbondan 1 mol əlavə alındığı üçün elə 10 mol da 10 mol alınır. Yəni 1 moldan 1 mol alınırsa, 10 moldan da 10 mol alınır. Bucứ düşünə bilərsiniz. Və deyirəm ki, əgər 10 mol alınsaydı, bu ideal çıxım olardı. Yəni çıxım 100% qəbul oluna bilərdi. Amma gördüyümüz kimi, çıxım 80%dir. Nə qədər CO alınmalı. Bu tənasübün nəticəsində onu 80-ə vurub 100-ə böldüyümüz zaman 8 mol CO alındığını görürəm. Fikir verirsinizmi? Yəni çıxım 80% olduğu üçün 10 molun artıq 2 molu itcə getdi. Yəni 8 mol 10 moldan mənə təmiz məhsul kimi qaldı. Ondan sonra keçirəm ikinci prosesə. İkinci prosesdə isə mənə 6 mol alındığını verib. Yəni tənasüb belə qurulur. Deyirsiz ki, 8 molun hamısı məhsula çevrilsəydi, burada 100% ideal çıxımdan danışardıq. Amma bunun 6 molu mürəssə çevrilibsə, bu x faizli bir çıxıma e, uyğun gəlir. Burdan hesablama nəticəsində x-in qiymətini 6 * 100 / 8 o da bərabərdir 75% tapırıq. Yəni deməli ki, 8 molu 6 mola çevirən reaktanın çıxımı 75% imiş. Yəni bu reaksiya mənim verdiyim 8 mol maddədən 6 mol maddə alırsa Deməli reaksiya tam çıxımla baş vermir, yəni 100% çıxımla getmir. Həmin reaksiya 75% bir çıxımla baş vermiş olur. Başqa bir məsələ nümunəsinin şərtində deyilir ki, kalsium karbonatın parçalanmasından 75% çıxımla əmələ gələn karbon qazının kütləsinin zamana asılı qrafiki verilmişdir. Götürülən kalsium karbonatın kütləsini hesablayın deyir. Burada bizə lazım olan molekul kütlələr verilib, kalsium karbonat üçün 100, karbon qazı üçün isə 44 olaraq Reaksiya üçün təklif olunan qrafikə baxsaq, görərik ki, karbon qazının miqdarı artır, 33 qrama çatandan sonra artıq dəyişmir. Yəni bu o deməkdir ki, karbon qazı üçün reaksiya orada başa çatır. Yəni bu karbon qazının alınabildiyi maksimum miqdarı qramla. İlk öncə belə bir hesablamə aparıram. Deyirəm ki, əgər 33 qram karbon qazı 75% çıxımla alınmışdsa, 100% çıxıma uyğun neçə qram karbon qazı alınmalı? Bu tənasıbi hesabladığım zaman müəyyənləşdirirəm ki, 100% çıxıma uyğun gələn karbon qazı miqdarı 44 qramdır. Və deməli mən hesablamalarda, yəni reaksiya tənliyinin üzərində 30 qram yox, 44 qram yazmalıyam. Çünki mənim reaksiyam 75% çıxımla gedir. Əgər mən reaqtentin miqdarını istəyirəmsə, bu zaman nəzəri çıxıma uyğun gələn miqdardan istifadə etməliyəm. Bu zaman reaksiya tənliyini yazırıq. Reaksiya tənliyinin üzərinə Kalsium karbonatda X və karbon qazına 44 olmaqla, məsələdən tapdığım qiymətləri yerləşdirirəm. Aşağıı bildiyim qiymətləri 1 molə uyğun olaraq yazıram və nəticədə X-i hesablayıram. X bərabərdir 144-ə vurub 44-ə böldüyüm zaman burdan da alınır 100 qram. Deməli biz burada reaksiyanın başında 100 qram kalsium karbonat parçalanmışdı, lakin parçalanma 75% çıxımla yetdiyi üçün biz 44 qram yox, 33 qram karbon qazı almışdıq. Başqa bir məsələdə deyilir ki, A/B alınır AB reaksiyası üzrə. Nəzəri hesablamaya görə M1 qram A reaksiyaya daxil olduqda M2 qram AB alınır. Əgər məhsulun çıxımı 40% olarsa, onda M2 qram AB almaq üçün neçə qram A götürülməlidir? Məsələ bir qəzələ dolaştırıcı görünə bilər. Məsələni özünüz təkrar oxuya bilərsiniz. Mən isə həll ilə davam eləmək istəyirəm. Bilməlisiniz ki, bu reaksiya tam getmir. Yəni bu reaksiyanın çıxımı 40%dir. Məsələn, siz 1 mol reagent daxil etsəniz reaksiyaya, bu zaman 1 mol reaktenti yerə ala bilmirsiniz məhsul kimi. Çıxım 40% olduğu üçün siz oradan sadəcə 0.4 mol məhsul ala bilirsiz. Və mən bura nə qədər reagent daxil eləməliyəm ki, onun dediyi həmin o 1 mol məhsul kimi məndə alınsın? Bunu hesablamak üçün x-in qiymətini tapıram bu tənasıbdan. X də bərabər olur 2.5 molə. Yəni mən reaksiyanın əvvəlində 2.5 mol M1 reaksiyaya daxil etməliyəm ki, 40 faizlik çıxım baş verəndən sonra belə məndə 1 mol həmin o məhsuldan alınmış olsun. Beləliklə bir video dərsimizin daha sonuna gəldik. Bəyənməyi, ehtiyac olarsa paylaşmağı yaddan çıxarmayın. Video aşağı hissəsindəki linkdən daxil olub quizinizi işləyə bilərsiniz. Nəticəniz 80%-dan aşağıdırsa, qaydın və video dərsi bir daha izləyin. Rəy bölməsi ixtiyarınızdadır. Təkliflər, iradlar, başa düşmədiyiniz mövzular və s. ilə bağlı rəy yaza bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çəkilişdə görüşənə qədər deyirəm. Hələlik.